Esselamu Aleyküm değerli Müslümanlar. Yeni il keçirtməyin ne demek olduğunu burada beraber danışaq inşallah. Bir insanın ideolojisi varsa o insan bütün toplumlarda değerlidir. Hansı açıdan olur olsun. Yani bir insan ideoloji sahibidirse öz toplumunda da başka toplumlarda, bütün toplumlarda da bu insan değerli insandır. Yani ideoloji sahibi insandır. Fakat ideolojisi yoktursa hiçbir yerde mühim bir değerli yoktur. Yani bir əhəmiyyət kəsb etmir o insan. Yani sıradanlaşmış bir hala girer yani. İdeoloji nedir? Yani insanın dini değerleri vardır, insanın kültürel değerleri vardır. Ki misal verək, yeni il. Hər il insanların, yani bir çox toplumun keçirtdiyi yeni il. Ki yeni il Müslümanların dini değeri değil və bunun yanı sıra kültürel değeri de değil. Yani hiçbir şeyi değil yani yaxından uzaqdan. Fəqət Hristiyanların kültürel değeri değil ama dini değeridir. Bizim bir Müslüman toplumu olarak fərt-fərt herkes öz üzerinden düşünsün. Bir insan, bir Hristiyanın dini değerini öz kültürel, dini değil. Yani herkes bunun Müslümanların diniyle alakası olmadığını bilir. Fakat birçok insan kendi özünün kültürel değeri olduğunu zənn edir. Kültürel değeri olarak bunu keçirtməsi insanın birçoğunun bilgisizliğinden yararlanmalıdır. Fakat benim bilgim yoktur, benim haberim yoktur demek insanı masum etmez. Allah herkesi özünü idare edebilecek kadar, ailesini idare edebilecek kadar akıllı sahip etmiştir. Yani bir insan başka bir milletin, başka bir dine, ırka mahsup olan, yani bir Hristiyanın ki apaçıq İslam düşmanı, Müslüman düşmanlarıdır. Bunların dini değerlerini sen kültürel değer olarak düşünmen, kabul etmen ve bunu kutlaman insanın acizliğini ve insanın ideolojisiz olmasını ortaya koyan bir şeydir yani. Ya bir insanın ağırlığı olar, bir insanın ideolojisi olar, bir insanın hədəfi olar. Yəni ola bilər sən həyata keçirə bilmərsən, mən həyata keçirə bilmərəm, fakat mənim bir içimdə o ideoloji, o kükrəmə olması lazım yəni öz dəyərlərim xüsusunda ki, mənim dəyərlərim var yəni. Mənim özümün, şəxsimin, millətimin, devletimin, dinimin dəyərləri vardır. Mən o qədər acizmiyəm ki, mənə atılan yemə ov olam. Bu yüzden değerli Müslümanlar, öz dini ve kültürel değerlerimize sahip çıxalım. Başkalarının havasında sürüklenen birisi olmayaq. Biz değerli insanlarıq. Bax Cenab-ı Allah Quran-ı Kerimdə nə buyurur? Bismillahirrahmanirrahim. Kuntum hayra ümmetin uxricət linnas və tekmuruna bil ma'ruf və tenhavla anil münker və tu'minu billah. Siz insanlar içərisindən çıxarılmış ən hayırlı toplumsunuz, ümmətsiniz. Niyə? Çünki gözəllikləri əmr edər, pisliklərdən də nəhy edərsiniz. Sadaqallahu lazım. Dəyərlərinizə sahib çıxın.